Bugün dünyanın ayrı-ayrı bölgələrində baş verən müharibələr əslində bir-biri ilə sıx bağlıdır. Şərqi Avropadakı vəziyyət yaxın şərqə, oradakı durum isə öz növbəsində Mərkəzi Asiyaya, Cənubi Qafqaza təsir edir. Çünki fərqli regionlarda bir-birləri ilə müttəfiq olan dövlətlər var. Bu isə geosiyasi mühitdə bir növ domino effekti verir. Üstəlik, bütün toqquşmaların arxasında duranlar eyni imperialist qüvvələrdir. Yaxın şərqdə İsrailə, Şərqi Avropadan, Ukraynadan istifadə edilən Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı bugün eyni ssenarini Cənubi Qafqazda təkrarlamaq üçün Ermənistandan istifadə edir. Zəif iradəyə malik rəsmi İrəvan isə Qərbin çətiri altından keçir. Rusiyadan uzaqlaşır. Son vaxtlar Azərbaycanla şərti sərhəddə baş verən təxribatlar, o cümlədən Ermənistan hakimiyyətinin tədricən sülh gündəliyindən uzaqlaşması cəhətləri onu deməyə əsas verir ki, qarşı tərəfin hazırki mövqeyi kifayət qədər destruktivdir. Və elə bax bunları müzakirə edəcəyi studiyamızın qonağı millət vəkili Ramil Həsəndir. Ramil müəllim, salam, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, baxın. Son hadisələr fonunda biz nəyi deyə bilərik, nəyi düşünə bilərik? Dörd kəndimizin qaytarılması prosesi baş verəcəkmi? Yoxsa Nikol Paşinyan hakimiyyəti yenə prosesləri uzatmağa, ləngitməyə çalışır? Bir tərəfdən Rusiyadan uzaqlaşır, qərbə yaxınlaşır, amma eyni zamanda da daxildə bir sıra problemlər var ki, müxalifət və separatçı qüvvələr də hakimiyyətə qarşı çıxırlar. Nə baş verir Ermənistanda? Bilirsiniz, əslində bir analitik yazı var idi. O yazıda da göstərildi kimi, sözün həqiqi mənasında biz bugün Ermənistanı Cənubi Qafqazdakı zəif halqa olaraq qəbul etməliyik. Və bu baxımdan da bugün dünyada baş verən cərəyan edən hadisələr fonunda Cənubi Qafqazda bir növ belə desək forpost kimi istifadə olunan bir ölkədən söhbət gedəcəksə, təbii ki, bu ölkə Ermənistandır. Və Azərbaycan prezidentinin həyata keçirmiş olduğu sülhsevər siyasət, bölgəyə sabitliyin və sülhün gəlməsi. Eyni zamanda bugün qaynar qazan olan bütün dünyanın regionumuza baxsaq, yaxın şərq, Ukrayna, Rusiya müharibələri, İsrail, İran arasında çəkişmələr, Həmas, Hizbullah, Suriya, faktik olaraq Livanın proseslərə daxil olması, eyni zamanda bu son dövrdə bir-birlərinin suçlamaların fonunda artıq İranın İsrailə cavab verməsi və İsrailin də buna qarşılıq verməsi ilə bağlı mesajlar verməsi, bu dünyada faktiki şəkildə, əslində, yəqin xatırlayırsınızsə, cənab prezident bir müddət əvvəl çıxışların birinə demişdi ki, biz bugün dünya müharibəsini yaşayırıq, sadəcə bunun adı qoyulmayıb. Və bugün biz həsəzin həqiqi mənasında çevrəmizdə bütün bu baş verən proseslərin fonunda Azərbaycanda və bölgədə stabilliyin, sülhün təmin olunması, davamlı olması, Qafqaza sülhün gəlməsi ilə bağlı Azərbaycan prezidentinin inanılmaz siyasətinin şahidi oluruq. Amma paralel şəkildə gəlin baxaq, Ermənistana nə baş verir? Ermənistan bugün, təəssüf ki, bir tərəfdən Rusiyadan qurtulmağa çalışmaqla bağlı siyasət yürütməklə bərabər ki, burdunun da altında bir çox məqamlar yatmaqdadır. Bu məqamlar da Avropa Birliyinin, Amerika Birləşmiş Ştatlarının, bu tərəfdən Hindistanın, ayrıca olaraq Fransanın xüsusi şəkildə Ermənistanı bir növ belə desək, öz forpostu kimi, öz sateliti kimi istifadə edərək Qafqazı yenidən qızışdırmaq, qaynar qazan şəklinə gətirməklə bağlı olan siyasi hədəflərindən biri kimi görməkdədir ki, bu da bizim artıq uzun müddətdir. Müharibə faktik olaraq çoxdan başa çatıb Qarabağla bağlı. Amma biz bugünə qədər də sülh müqabiləsini imzalayıb başa çatdıra bilməmişik. Və hələ də müzakirələr perimetri kimi davam etməkdədir. Səbəb isə çox sadədir. Səbəb Azərbaycan deyil, səbəb Ermənistanın daxilindəki, sizin az öncə vurguladığınız kimi, çox tərəfli qütübləşmə meyillərinə sahib olan güclərin bir-birləri ilə daxili mübarizəsi ilə bərabər hökumətin də tam şəkildə iradə ortaya qoya bilməməsi və bunun da nəticəsində hər hansı bir sülh müqaviləsinin imzalan bilməməsidir. Paşinyan hökumətinin, biz bununla bağlı artıq dəfələrlə danışmışıq, Ermənistan xalqının, erməni xalqının mövqeyini, sadə vətəndaşın mövqeyini düşünmək üçün belə desək, qərar vermiş olsalardı, bu müqavilə çoxdan imzalanmalıdır. Çünki ətrafımıza baxdığımız zaman bütün dünyada baş verən proseslərin fonunda Ermənistanın bugün Azərbaycanla bir an öncə sülh müqaviləsi imzalanması, inanın, Azərbaycan qədər bəlkə
Azərbaycandan daha çox Ermənistanın özünə vacibdir. Ermənistan özünə lazımdır. Bu baxımdan iqtisadi layihələrin açılması, Türkiyə və Azərbaycan arasında münasibətlərin normallaşıb sərhədlərin açılması, kommunikasiya xətlərinin bərpası, iri miqyaslı layihələrin həyata keçirilməsi düşünə bilirsiniz Ermənistana nə qədər böyük bir fayda gətirə bilərdi. Amma bu gün Ermənistan bunu edirmi? Xeyr. Niyə? Çünki bir tərəfdən Fransa təzyiq göstərir, bir tərəfdən Ermənistan daxilindəki revanşist güclər bizim o 4 kəndlə bağlı olan fikir verdiniz sizə bir şouda düzəltdilər, gəldilər kəndlərdə millət vəkillərindən istifadə etdilər, başqa nə bilim qeyri hökumət təşkilatları nümayəndələrindən bizim 4 kəndimizdən söhbət gedir. Və burada da bir tərəfdən Ermənistan baş nazirinin parlamentdə çıxışında da və eyni zamanda media üçün, ictimaiyyət üçün vermiş olduğu mesajlarda da bu kəndlər heç bir zaman Ermənistana aid olmayıb, bu Azərbaycanın kəndlərdir, biz bunları geri verməliyik deməsi. Amma konkret addım atmaması. Bunlar da öz-özlüyünü göstərir ki, hələ də Ermənistan daxilində ciddi problemlər mövcuddur və bu problemlər sadəcə problem formatında deyil. Bu, ciddi şəkildə Azərbaycana təzyiq etmək, Cənubi Qafqazda yenidən öz hegemoniyalarını bərpa etmək üçün cəhdlər fonunda Ermənistanın istifadə edilməsi anlamına gəlməkdədir. Ramin Əlim, var qüvvələr, böyük güclər, ölkələr və var idarə etdikləri münaqişə, müharibə yaratdıqlı regionlar ki, biz bunlara şahidlik edirik. Yaxın Şərq kimi, Əfqanistan, Suriya, İraq, Cənubi Qafqaza da bir növ müdaxilə etməyə çalışırlar və Ermənistanın əli ilə bəzən də edə bilirlər. Bəzi proseslər var ki, xronoloji ardıcılıqlar var ki, tarixə nəzər yetirəndə biz baxırıq ki, Avropa İttifaqı ölkələri, deyək qərb ölkələri və ya elə Amerika Birləşmiş Ştatlarının verdiyi vədlər və tutmadığı sözlər. Və bu proseslər fonunda ortaya çıxan bəzi reallıqlar var. Biz bunu Gürcüstanda gördük, indi Ukraynada görürük. Ola bilərmi ki, Nikol Paşinyan sadəcə bunları görmür, düzü buna inanmaq çox çətindir. Və yaxud da burada belə şəxsi mənafiyi güdür, əgər idarə etmə əlindən çıxarsa, onda qərbə ailəsini götürüb qaçmaq kimi müxalifətin yazdığı iddiaları hazırda səsləndirirəm. Ola bilərmi ki, bunları görmür və yaxud da son əlindən gələnə qədər prosesi ləngitməyə və Cənubi Qafqaza sülhün gəlməməsinə çalışır? Nəyə çalışır ümumiyyətlə? Mən sözün doğrusu Nikol Paşinyanın bilavasitə xüsusi şəkildə sülhün əngəlləməsini çalışması ilə ilgili fikirlərə bağlı biraz şübhələrim var. Niyə? Çünki Nikol Paşinyan müstəqil siyasət yürütmüş olsaydı, mənim şəxsi fikrimdir, və Ermənistan xalqı, erməni xalqı Nikol Paşinyan hökumətinə bilirsiniz ki, müharibənin uduzandan sonra yenidən bir şans tanıdı, mandat verdi. Və bu mandat o deməkdir ki, biz sülh istəyirik. Yəni, erməni xalqının və sadə vətəndaşın müharibəni uduzan bir hökumətə yenidən gətirib hakimiyyətə gətirməsi sülh tərəfdarı olduğunu anlamına gəlir. Sadə vətəndaşdan söhbət gedir. Təbii ki, bu eyni zamanda öz-özlüyündə onu deməkdir ki, Nikol Paşinyanın əslində qalsa yenidən hakimiyyətdə qala bilməsi, xalqın etimadını doğrulda bilməsi üçün bir an öncə Azərbaycanla sülh müqaviləsini imzalanması lazımdır. Gəlin bir müzakirə predmeti kimi buna bir kənardan bir rakursdan baxaq. Məsəl üçün, düşünün ki, yaxın zamanda Ermənistanda bir seçki baş verəcək, belə deyək də bir neçə ildən sonra və yaxud da ki, bir də baxdınız Nikol Paşinyan yenidən bir sürpriz elədi, dedi, gəlin növbədən kənar seçkiyə gedirəm. Və bu vaxt, əgər Ermənistan Azərbaycanla sülh müqaviləsini imzalayıbsə, əgər Ermənistan Azərbaycanla masaya oturub normal münasibətlərin bərpası ilə bağlı artıq irəliyə doğru addım atıbsa, bu nəyə dəlalət edəcəkdir? Bu, ona dəlalət edəcəkdir ki, bir, Azərbaycanla və Türkiyə ilə normallaşma prosesində irəliyə doğru ciddi bir addım atılacaq. Ermənistan əhalisinin əksəriyyətinin kasıblıq vəziyyətində yaşadığını, Ermənistanın sosial və iqtisadi cəhətdən çətinlik içərisində yaşadığını, qonşusu İrana bugün dünya dövlətləri tərəfindən güclü təzyiq olduğunu, Gürcüstanın özünün öz problemlərinin həlli ilə bağlı yetərincə problemlər olduğunu baxsaq, bugün Ermənistanın iqtisadi cəhətdən və sosial cəhətdən çiçəklənib, belə desək, inkişaf eləyə bilməsi üçün ən əlindəki yeganə və güclü şans Azərbaycan və Türkiyə ilə münasibətlər normallaşdırıb, bu normallaşdırma çərçivəsində iqtisadi layihələrə başlaya bilmə fürsətidir. Belə bir şans olduğu təqdirdə, şübhəsiz ki, erməni xalqı da yenidən Nikol Paşinyan hökumətinə gəlib səs verəcək. Çünki adi, sadə insanlar rahat yaşamaq, müharibədən qurtulmaq və eyni zamanda bölgədə sabitliyin, sülhün gəlməsi ilə bağlı olan düşüncəyə sahiblər. Bunu yenə deyirəm, o səs vermə parlament seçkilərində yenidən o mandatı verməklə göstəriblər zatən. Amma bugün həm bizim
bütün qonşularımızın, yəni böyük ölkələrin, həm Avropanın, həm Fransanın, həm Amerikanın, burada hərəsinin bir müxtəlif baxış bucağına sahib olan oyunları və maraqları olduğu üçün və yenə deyirəm, Azərbaycana təsir göstərə bilmirlər, çünki Azərbaycanda güclü bir dövlət başçısı var və müdiriş bir siyasət və dövlət başçısı siyasət həyata keçirdiyi üçün Azərbaycanı bu bəlalardan minimalize eləyib. Yəni, bütün bu bəlalardan qurtarmağa çalışıb və şükür ki, tam optimal bir vaxtda biz torpaqlarımızı, Qarabağımızı düşmən tapdağından azad eləmişik. Ona görə də hara təsiri göstərə bilərlər Ermənistana. Və bu baxımdan da əgər normal şəkildə Paşinyan bu proseslərdə addım atmış olsaydı, xalqını düşünmüş olsaydı və şübhəsiz ki, biz dörd kəndin qısa müddətdə Azərbaycana geri qaytarılması, delimitasiya və demarkasiya ilə bağlı olan bugünə qədər bəlkə bir 10-15 görüş keçirilib, amma heç birisindən konkret nəticə yoxdur. Miqir Qriqoryan baş naziri müavini və bu komissiyanın sədri Ermənistan tərəfindən keçən dəfə də bəyan etdi ki, hər hansı irəliyə doğru bir irəliləyiş yoxdur. Bu da onu göstərir ki, irəliləyişin olmamasının səbəbkarı Azərbaycan deyil ki, Ermənistandır. Ermənistan isə müstəqil hərəkət edə bilmir. Fransa çünki durmadan belə desə, hətta verdiyi mesajlara baxın Fransanın. Başqa ölkələrə satmadığımız və vermədiyimiz sadəcə Fransanın əlində olan biz silahları Ermənistana verməyə hazırıq. Bəyanatı verilməsi və bu silahların verilməsi ilə bağlı prosedurların başlaması. Bu nə deməkdir? Əgər bölgədə biz sülhün, əmin-amanlığın gəlməsi tərəfdarıyıqsa, Ermənistan niyə durmadan silahlanır? Niyə bu silahlanmaya göz yumur? Fikir verirsinizmi? Yəni burada o qədər zigzagvari və müəmmalı nöqtələr var ki, bunlar da bir daha düşünməyə bizi vadar edir ki, görəsən, Yaxın Şərqdəki İsrail, Həmas, Hizbullah arasındakı qarşı durmanın bir variantını da Cənubi Qafqaza keçirib Ukrayna və Rusiyadakı baş verən hadisələr kimi buranı da bir qan çanağına döndərmək istəyirlərmi? İstəyənlər vardır. Niyə? Çünki müharibə olan yerdə, konflikt olan yerdə idarə etmək daha asan olur. Böyük güclərin maraqları budur və bugün faktiki olaraq dünyasına qalsa iki hissəyə parçalanıb. Yəni, dünyanın yenidən bölüşdürülmə siyasəti gedir və Azərbaycan özünü soğortalaya bilmək üçün maksimal şəkildə səylər göstərir. Və bu baxımdan da Azərbaycan və Türkiyənin birgə hərəkəti, amma Ermənistanın təsir dairəsində qalması bizi bir çox çətinliklərlə də etiraf etmək lazımdır ki, üz-üzə qoyur. Ermənistanın səbatsızlığı və Ermənistanın zəifliyi ucbatından. Ramil müəllim, Fransadan danışdıq və biz bilirik ki, Nikol Paşinyan hakimiyyəti Ermənistanın qərbin diktəsi ilə hərəkət etməsi və sülhdən qaçması istiqamətində səylərini də görürük, sərhəddə baş verən təxribatları da görürük və s. Lakin Fransanın hazırda dünyada nüfuzu o qədərdirmi? Çünki Afrikadan tamamilə qovulub, sahildən kənar ölkələrin demək olar ki, iki ölkə qalıb oradan ki, ordusunu çıxartmağa artıq çalışır. Nəinki orada saxlamağa səy göstərir, artıq yol axtarır ki, hara çıxartsın, hara qaçırtsın. Avropada da nüfuzu o qədər bir növ Almaniyaya əl atdı, sonra gördü ki, siyasi baxımdan yox, iqtisadi baxımdan Almaniya onun yanındadır. Cənubi Qafqazda tək qonşusu, dostu, daha doğrusu strateji tərəfdaşı Ermənistan onun yanındadır. Fransanın prosesləri əvvəlki kimi idarə etməyə gücü çatacaqmı? Sizə bir maraqlı bir nüans deyim. Yəqin ki, izləyicilər üçün də maraqlı olar. Bu, birbaşa bağlantısı var deyə deyirəm. İsrail və İran arasında olan münaqişədə və o gecə vaxtı 5 saatlıq baş verən əməliyyatlarda The Wall Street Journal-ın yazdığı məqalə ki, Amerika Birləşmiş Ştatlarının istihbarat qaynaqlarına, yəni onların bilavasitə təhlükəsizlik strukturlarına dayanır. Onlar belə bir maraqlı bir fakt qeyd ediblər ki, bilirsiniz ki, İordaniya açıq şəkildə İsrailə dəstəyini ifadə etdi və İsrail torpaqlarına girmədən o raketlərin və dronların əksəriyyəti bir hissəsi də İordaniya hava sahəsində, İordaniya hərbi hava qüvvələri və hava hücumundan müdafiə qüvvələri tərəfindən vurularaq düşürüldü və İsrailə girilməsinin qarşısını alındı. 1969-cu ildə baş verən İsrail-Ərəb müharibəsində qatı düşmən olan İordaniya və İsrail bugün müttəfiq kimi bir-birlərinə dəstək verirlər. Eyni zamanda Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirlikləri də açıqlamadan İsrailə dəstək verdiklərini The Wall Street Journal iddia edir. Bu nəyin göstərgəsidir? Və maraqlı bir fakt, məqam, bu da Fransaya bağlı olduğu üçün deyirəm. Bugün Ukrayna ərazisində hər hansı bir xarici ordu faktiki şəkildə gəlib Rusiya ilə vuruşmur. Amma Ukraynanı, belə desək, təsir və təzyiq formatında bu müharibəyə soxdular
və müharibənin içində təhrik etdilər və bugün də görürsünüz ki, Amerika Senatında və ya Kongresində olacaq, olmayacaq, paket ayrılacaq, ayrılmayacaq deyə Ukrayna qalıb çox çətin bir vəziyyətdir. Amma Odessa küçələrində Fransa ordusunun geyimli əskərləri gəzir. İndi mən sizə bir maraqlı bir şey qeyd edeyim. Gəlirəm o nöqtəyə. Bugünkü real vəziyyətdə heç də ordunun gətirib Ermənistana qoymağa ehtiyac yoxdur. Fransa bugün taktik və hiləgər siyasət istifadə edir. Necə ki, Ukrayna istifadə etdikləri kimi görürsünüz, Ermənistan küçələrində də Avropa Birliyinin müşahidə missiyası adı altında hərbi geyimli adamlar gəzirlər. Elədir. Hətta bugün Kanada'da qoşulub onlara. Bu nə deməkdir? Bu deməkdir ki, müasir informasiya texnologiyalarının inkişaf etmiş olduğu bir dövrdə yüz minlərlə əskərin gəlib hər hansı bir ərazidə dayanmasına ehtiyac yoxdur. Texnologiya imkan verir ki, onları 5-10 nəfərlə, 200-300 nəfərlik qüvvələrlə də riqlovka və idarə etmə mexanizması həyata keçirilsin. Bu baxımdan da bugün Afrikada başına gələn özünün bilavasitə Fransanın yaratmış olduğu uğursuzluqların cavabını Qafqazda axtarır və Qafqazdan çıxmağa çalışır. Bir növ belə desək, Qafqazda özünə yenidən bir alan, yeni bir ərazi kəşf etməyə çalışır. Burada da nə ola bilər? Ermənistandır. Və bu baxımdan da Ermənistanı silahlandırmaq, durmadan mesajlar vermək, ermənidən daha çox erməni olmaq, bunlar Fransa siyasətinin bugün təəssüf ki, tərkib hissəsidir. Amma Fransa bu istiqamətdə attığı addımlarda hər hansı bir uğur qazana biləcəkmi deyə sual versəniz, mən uğur qazana biləcəyini düşünmürəm. Nəticə itibarilə bugün Qafqazda Azərbaycan və Gürcüstan sağlam bir siyasət yürütməkdədir. Və ümid edirik ki, Azərbaycanın qəti iradəsi və Gürcüstanın da sülh yönümlü siyasəti Ermənistanı çalışmaq lazımdır ki, bu caynaqdan dartsın, çıxartsın. Əksi təqdirdə zəif halqa kimi Ermənistan daima bizə qarşı bölgəyə qarşı istifadə olunacaq. Yenə qeyd edirəm, bu Fransada bunun içindədir, Hindistanda bunun içindədir, silah təminatının həyata keçirilməsi, eyni zamanda informasiya təminatının həyata keçirilməsi, az öncə o fransız əskərlərinin Odessada gəzməsi kimi, faktik olaraq elə fransız əskərləri güya ki, beynəlxalq müşahidəçilər qismində, Ermənistanda Sünik vilayətində, Qafanda filan hər yerdə bunları görə bilərik. Müşahidə adı altında mülki misiya adı altında faktik olaraq araşdırmalar aparırlar, yer dəyişmələri nəzarət edirlər, başqa hansısa işlər məşğullar. Bir də bugün dünyada bilirsiniz ki, space, kosmik imkanlar vasitəsilə bütün məlumatları sürətli şəkildə almaq mümkündür və bu da imkan verir ki, Fransa gəlib öz ordusunu heç Ermənistana qoymadan müxtəlif şəkildə ondan istifadə etsin və təzyiq vasitəsi kimi istifadə etsin. Görürsünüz mü, Azərbaycana qarşı nə qədər təzyiq etməyə çalışırlar, amma hər hansı bir nəticə alınmır. Yenə qeyd edirəm, burada xalqın iradəsi, belə desə, monolit çox təkrar səslənsə də əslində reallıq budur. Monolit bir birlik və Azərbaycanın ərazi bütövlüyü, torpağı, Azərbaycanın gücü və qüdrəti və qüvvəti məsələsində hər kəsin dəmir yumruq kimi birləşməsi və cənab prezidentin yanında olmasıdır. Ermənistanda bu mümkündürmü? Xeyr, görürsünüzmü? Bax, özünüz də az öncə qeyd etdiniz. Bir revanşist qüvvələr var. Bir Paşinyan hökumətini istəməyənlər var. Bir Avropa yönümlü olub da Paşinyan istəməyənlər var. Bir də Avropa yönümlü olmayıb Paşinyan istəməyənlər var. Yəni diaspora, Ermənistan kilsə. Diasporası, kilsə, fikir verirsiniz esmiyyətsizlə Ermənistan kilsəsi ilə hökumət arasında, Ermənistan hökuməti arasında uçurum var. Biri başqa mesaj verir, o birisi fərqli bir mesaj verir. Tamamən qarışıb bir-birinə. Bu da imkan verir ki, xarici qüvvələr bu dağılmadan maksimal şəkildə öz məqsədləri üçün istifadə etsinlər. Azərbaycan da bunu edə bilmirlər, etmək istəyirlərmi? Təbii ki, istəyirlər. Cəhd edirlərmi? Əlbəttə ki, edirlər. Amma nəticə hasil edə bilmirlər ona görə ki, Azərbaycanda əhalinin əksəriyyəti sağlam düşüncəli, vətəninə, dövlətinə, torpağına, millətinə sadiq insanlardır və bu da imkan verir ki, Azərbaycan dövlət başçısının qəti iradəsi ilə bu siyasət bölgədə bizi bu bəlalardan uzaq tutsun. Bu çox vacib, önəmli bir faktordur ki, bizim başımıza bugün dünyanın bir çox yerində olduğu kimi bomba yağmır. Eyni zamanda Rusiya məsələsinə də toxunmaq istəyirəm. Əgər regiondan, ələxsə Cənubi Qafqazdan danışırıqsa, burada Rusiya faktoru danılmazdır ki, illərdir Ermənistanın iqtisadiyyatının əsas elə sütunu Rusiyadır və son
5 aprel tarixindəki Brüssel görüşündən sonra Ermənistanın aldığı maliyyə yardımı elə ölkə daxilində də tənqid olunmağa başladı ki, elə bizim bir həftədə Rusiyadan aldığımız qazın ucuz satması ilə bağlı olan o miqdar elə həmin o yardımdan 250 milyon civarında bəlkə də. Rusiya burada hansı mövqeyi sərgiləyəcək deyə soruşmaq istəyirəm. Çünki proseslər onu göstərir ki, Nikol Paşinyan həm Rusiyaya qarşı çıxır, amma həm də qorxur. Sanki bir ortada bir pozisiyada dayanıb və baş tutacaq Rusiyada Avrasiya İqtisadi İttifaq məsələsi də Ermənistanda müzakirə olunub ki, gedəcəkmi, getməyəcəkmi. Nikol Paşinyan o sızdırılmış informasiyadır ki, Telegram kanallarında erməni Telegram kanalları yazır ki, Nikol Paşinyan deyib ki, getməsək peribor olar, yəni bu artıq sərhədləri keçmək olar. Gedəcəkmi, gedəcəksə bundan sonraki münasibətlər necə tənzimlənəcək? Bilirsinizmi, Avrasiya İqtisadi Əməkdaşlıqla bağlı olan bu struktur, birlik, Evrazes, Rusiyanın başını çəkdiyi, yəni Rusiyanın qurduğu və liderlik etdiyi olan iqtisadi bir klubdur, quruluşdur. Və Nikol Paşinyan fikir verdinizsə ki, bəyanatında da vurguladı ki, son dövrdə Evraziyası iqtisadiyyatdan daha çox siyasət politizə etməyə çalışırlar. Bu da o deməkdir ki, belə desək, qalıb ortadakı hansı addım atsın. Amma mən düşünürəm ki, yəqin ki, Evraziyasa gedəcək, çünki iqtisadi cəhətdən adını da ona qoyub ki, biz Evraziyasa siyasi yox, iqtisadi klub kimi baxırıq və bu istiqamətdə də fəaliyyət göstərəcək. O baxımdan da gəlin, reallığı etiraf edək də. Bugün bütün böyük güclərin, o cümlədən Rusiyanın da, Amerikanın da, Fransanın da, Fransanın mən böyük güc saymazdım, sadəcə olaraq böyük güc olmağa cəhd göstərir. Özlərinin öz məqsədləri və maraqları vardır. Azərbaycan dövlətinin həyata keçirmiş olduğu stabillik siyasətindən fərqli olaraq, dediyim kimi, Ermənistanda bu problem hələ də mövcuddur və bir müddətdə mövcud olmağa qalacaq. Çünki Nikol Paşinyan nə zaman ki cəhd eləyib, mən bilmirəm alınacaq, alınmayacaq, müstəqil siyasət yürütməyə çalışacaqsa, o zaman bölgəyə sabitlik və sülh gəlməsi ilə bağlı da biz Ermənistandan konkret addımlar atılmasının şahidi olacaq. Əks təqdirdə Rusiyanın öz marağı, Amerika Birləşmiş Ştatlarının öz marağı var və əminəm ki, biz bu proseslərin içərisində indi olduğu kimi də uğurla və stabilliklə çıxa biləcəyik. Təşəkkür edirəm Ramil müəllim. Çox sağ olun obyektiv şərhiniz üçün. Qeyd etdim ki, studiyamızın qonağı millət vəkili Ramil Həsən idi və biz onunla birlikdə regionda baş verən son prosesləri, nəinki regionda, dünyada baş verən münaqişələri, müharibələri və bu proseslər fonunda Azərbaycan Cənubi Qafqazda sülh istiqamətindəki addımlarını müzakirə etdik. Belə, bu saata və bugün olan informasiyalarımız sizə bunlardan ibarət idi. Sabah yenidən görüşmək ümidi ilə. Hələlik.